bir müddət öncə xərçəngdən əməliyyat olunan jurnalist, IRB TV-nin aparıcısı Tahirə Məmmədqızının səhhəti yenidən pisləşib. Tahirə Milli Onkologiya Mərkəzi xəstəxanasına yerləşdirilib. Həkimlər onu bugün təcili əməliyyat edəcəklər. Qeyd edək ki, bundan öncə Məmmədqızının bədəninin müxtəlif nahiyələrində 7 şiş aşkar edilib, daha sonra əməliyyat edilmişdi. İnşallah əməliyyatdan sonra yenidən paylaşım edəcəm, görüşək.